Teleaparıcı Nuran Hüseynov yeni ve SVT'nin olunur. Bu barada o Instagram sayfasında paylaşım edip bildirilip ki Azerbaycan Alpagut Federasyasının İctimai Meseleler üzere Vice Prezidenti təyin edilir. Qeyd edək ki Alpagut Elbeyaxa döyüş növü olmaqla Turan coğrafiyasında yaşayan Türk xalqlarının ortaq mədəni dünya görüşünü təmsil və təbliğ edən, eləcə də milli döyüş ənənələrini inkişaf etdirən, xüsusilə qədim Türklərin döyüş mədəniyyətini, müasir döyüş sənəti üzərində konsepsiyalaşdırılan, dərin fəlsəfi, ideoloji mənası olan və sirli qalan milli döyüş mədəniyyətinin qlobal mədəniyyətə çıxışını təşkil edən bir idman növüdür.